Dəfnə yarpağının 12 xəstəliyə möcüzəvi təsiri. Qədim dərman bitkisi olan dəfnə təbiblərin otların şahı adlandırdığı bir vasitədir. A, C, B, PP vitaminləri, marqans, maqni, fosfor, kali, kalsium və digər minerallarla zəngindir. Medisina az, adi dəfnə yarpağının sağlamlığınızda hansı xəstəliklərdə tətbiq edəcəyinizi açıqlayır. Bəlğəm gətiricidir. Bronx, ağciyər, nəfəs yolları, burun-boğazda əmələ gələn selik, axıntı, bəlğəmi təmizləyir. Göbələk əleyhinə təsir edir. Daxildən və xaricdən hansı nahiyyədə göbələk varsa, dəfnə ilə vanna etmək, yaxud da dəmləməsini çəkmək olar. Ağrı kəsicidir. Əzələ, oynaq, sümük ağrıları, əsməcə, tremor və qıcolmalarda effektivdir. Detoks təmizləyicidir. Qandan toksinləri, duzları, ağır metalları, şlakları, zəhərləri və dərman qalıqlarını çıxarır. Təzyiqi salır, damarları genişləndirir. Ona görə bir çox baş ağrıları, yüksək təzyiq və miqrendə təsir edir. Sidik qovucudur. Bədəndə şişləri çəkir. Güclü sakitləşdiricidir. Yuxuya həsrət qalanlar içə bilər. Xərçəng əleyhinə təsiri var. Şiş hüceyrələrini məhv edir. Ürək damar sistemini möhkəmləndirir. Kafein turşusu ilə zəngin olduğundan damar arteriyalarının divarlarını təmizləyir. Xolesterini çıxarır, tonusunu düzəldir. Aterosklerozun qarşısını alır. Oynaqların iltihabı, artroz və artritdə. Deyilənə görə dəfnədə morfin kimi ağrı kəsici effektə malik maddə var. Dəhşətli oynaq, sümük ağrılarında dəfnə yarpağını həmin nahiyyəyə çəkin. Psoriyazı müalicə edir. 10 dəfnə yarpağını 500 ml qaynar suda, termosda 2 saat dəmləyin. Sonra gündə 3 dəfə yeməkdən əvvəl yarım stəkan içirsiniz. Eləcə də suyu ilə dərini, başı yuyursunuz. Kimlərə qəti olmaz? Qastrit, xora, 12 barmaq bağırsaq yaralarında, öddə daş olduqda, böyrəkdə zülal yığılanda, qanı duru olanlar, trombosit pozulmasında, içki içdikdən sonra, xroniki böyrək çatışmazlığı, hamilələr.